Hamiləlik qadınların ən həssas dövəmidir. Bu dövrdə qadınlar yeməklərinə və istirahətlərinə diqqət yetirməlidilər. Xüsusilə də onların qidası keyfiyyətli və düzgün təşkil edilməlidir. Yaxşı olar ki, hamiləliyin ilk aylarında gün ərzində ən azı 4-5 dəfə qida qəbul edilsin. Qidaların tərkibində isə lazımi miqdarda zülallar və yağlar olmalıdır. Eyni zamanda vitamin və mikroelementlər də qida rasionunda üstünlük təşkil etməlidir. Yaxşı olar ki, ət və balıq məhsullarını, yumurtanı səhər və günorta saatlarında, süd məhsulları və bitki mənbəli qidalar isə axşam saatlarında qəbul edilsin. Meyvə və tərəvəzlər hamilə qadınlar üçün daha xeyirlidir. Ona görə də onlar hər gün vitaminlərlə zəngin olan meyvə və tərəvəzlər yeməlidilər. Gecə ana üçün qida almadan əlavə düzgün maya qəbul etmək də vacibdir. Hamiləliyin ikinci yarısında və son aylarında isə qida rasionundan ət azatmaq, qızardılmış yeməklərdən, bulyon və balıq şorbalarından çəkinmək lazımdır. Əgər siz də gələcək körpənizin sağlam olmasını istəyirsinizsə, o zaman bu qaydalara əməl etməyi unutmayın.